Bismillahirrahmanirrahim. Elhamdülillahi ve ssalatu vesselamu ala Mulla Nabiyyi va de amma ba'd. Assalamu alaykum ve rahmetullah ve berekatuh. Bugün biz oruçluğa ait, Ramazan ayına ait, həmcinin en əfsel əməllərindən də biri oruç tutan adamı iftar verməyəndən sənədvə danışaq. Yəni Ramazanda əfzəl əməllər var. Onlardan da biri oruç tutan adama iftar vermək. Və bu məsələ Peyğəmbər sallallahu əleyhi və səlləməndən həmişə, hətta oruç Ramazan ayı olmasa belə. Yeməkdən sonra etdiyi duadır. O həmişə deyərdi ki, yeməkdən sonra aftara indokumu saimun. Yəni dua elərdi ki, Allahdan istəyərdi ki, sənin süfrəndə oruç tutanlar iftar atsın. Çünki ən əfzəl süfrə, ən əcrlı, savablı süfrə oruçdan iftar açmaqıdır. O süfrədir. Ona görə peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim ki oruç tutana iftar versə yedirsə oruç tutanın savabı ona gəlir. Ona gəlir. O təsəvvür elə onu nə qədər oruç tutub, necə özünü qoruyub, savab qazanıb o gün bütün gün ərzində ona qədə savab qazanıb ona bir yani yemək verən o savaba nail olub. Görün nə qədər ən böyük savablardandır. Ona görə sələfdə, yəni bizdən öncəkilər biz görürük ki, onlar həris idilər bu əmələ. Hətta bəzilər deyirdi ki, 10 nəfərə oruç tutan, 10 nəfərə iftar vermək İsmailin övladlarından 10 nəfəri azad eləməkdən daha mənə sevimlidir. Görün, oruç tutanlara iftar verməyin necə savabdır. Həmçinin bəzi sahabelərdən biz görürük ki, tək yeməzdilər, tək iftar eləməzdilər. İbn Ömar və s çalışardı həmişə miskinlərlə otursun, kasiblərlə otursun. Onlarla iftar etsin. Ona görə bu səbəb qazanmaq üçün ən gözəl fürsətlərdən biridir müsəlman üçün. Oruç tutanlara iftar verməyi. Allah Subhanahu taala bizə bu səbəbə nail olanlardan etsin. Os salam aleykum və wa rahmetullah və bərəkətu.